Günüz hayır olsun YouTube kanalı izleyicilerim, sizi salamlıyorum, kanalımıza hoş gelmişsiniz. Sabuncu rayonu Zabrat kəsəbəsində 307 nömrəli məktəbə yaxın, yola yaxın 2 mərtəbəli mini villa hətəvi satışa çıxıb. Gördüyünüz kimi 2 mərtəbədən ibarətdir. Keçiri evin 1-ci mərtəbəsinə həyat tam ətdaşla döşəmişdir. 1.6 su torpaq sahəsində yerləşir. Santal qovşağı çöldədir belə. Həyat tam ətdaşının döşənir. Keçiri evin zalına qonaq otağı da bu cür. Dairə bir şəkildə qoşadaşla dikilmişdir. İstilik sistemi kombidir. Keçiri evin mətbəxinə isti poldu. Mətbəx mebeli yığılıb hazır. Mətbəx mebeli qalır. Keçiri evin yataq otağına. Birinci mərtəbəsində belə bir yataq otağı yerləşir. 125 kvadrat metrdən ibarətdir. 4 otaqlıdır. Bu cür gördüyünüz kimi. Keçirik evin ikinci mərtəbəsinə. Evin ikinci mərtəbəsini keçək. Evi sizə təqdim edim. Evin qiyməti 65 min manatdır. Real alıcıya indirim olunacaqdır. Maşallah pilləkənlidir. Keçək. Balkonudur. Balkonu var. Yolu asfaltda, yolla arası bir 300 metr məsafədədir. Keçirik evin ikinci mərtəbəsinə. Evin ikinci mərtəbəsi bu cürdür. Gördüyünüz kimi zaldır belə. Və keçirik bir yataq otağına. 4 otaqdan ibarətdir. Çox təcili satılır. Real alıcıma indirim olunacaqdır. Evin sənəti bələdiyyə şərəfnaməsidir. Təcili satılır. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.